Yəqin ki, hər kəs bu şəklə bir dəfə də olsun sosial şəbəkələrdə rast gəlib. Güclü ordumuzun rəmzi kimi çox adam bu şəkli paylaşdı. Amma heç kəs onun kim olduğunu bilmirdi. Bugün isə biz şəkildəki o qəhrəman haqqında danışacağıq. Xəlilov Namiq İlyasoğlu 15 iyun 1992-ci ildə Şirvan şəhərində dünyaya gəlib. 1998-ci ildə Şirvan şəhər 11 saylı orta məktəbin 1-ci sinifinə qədəm qoyub. ...2009-cu ildə orta təhsilini başa vuran Namiq hərbi xidmətə yollanır. Xidməti bitirdikdən sonra xüsusi təyinatlı qüvvələrə qatılmaq üçün kursa başlayır və uğurla başa vurur. 2010-cu ildə isə N saylı hərbi hissədə gizir olaraq fəaliyyətə başlayır. Xidməti dövründə Türkiyə və Gürcüstanda kurslara qatılaraq bir sıra uğurlar qazanır. 2018-ci ildə Türkiyədə keçirilən EFES 2018 Çoxmillətli Ortaq Xüsusi Təyinatlı Qüvvələr Yığma Komandanın tərkibində uğurla iştirak edib. Xidmətdə uğurlarına görə fəxri fərmanlar və medallarla təltif edilib. Müzik 2016-cı ilin aprel savaşında iştirak edən qəhrəman Talış kəndi uğrunda gedən döyüşlərə qatılır. 3-cü dərəcəli hərbi xidmətə fərqlənməyə görə Azərbaycan ordusunun 100 illiyi yubiley medalı ilə təltif edilib. İşi qədər ailəsini də sevirdi. 2016-cı ildə ailə həyatı quran Namiq, öz toyunda belə aprel döyüşləri zamanı şəhid olan döyüş yoldaşlarını unutmur. Onların adına meyxanlar deyilməsini xahiş edir. Murad Mirzəyevə rəhmət söyləyə, o cür qəhrəman olsun, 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 o cür qəhrəman olsun, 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 olsun. Lazımdırsa ləzzət edək, dad edək, bu məclisdən aləyə fəryad edək, rəhmətli o pəncəlini yad edək, gözü çıxan düşman olsun, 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 gözü çıxan düşman olsun, olsun, olsun. İndi oğlu Həsənin 3. Qızı Ayanın isə 1 yaşı var. Namiq onlarla birgə vaxt keçirməyə çox sevirdi. Ən böyük arzusu oğlu Həsənin ona bənzəməsi. Onunla dost olub, hər şeyini onunla bölüşmək idi. Həyat yoldaşı deyir ki, Namiq şəkil çəkdirməyi heç sevməzdi. Amma uşaqları ilə birgə bu şəkli özü istəyərək çəkdirib. Ötən ilin sentyabrın 27-sində başlayan vətən müharibəsinə qatılan Namiq Xəlilov, Murov yüksəkliyi, Kəlbəcər, Füzuli uğrunda gedən döyüşlərdə iştirak edir. Həyatını əmanət etdiyi döyüş yoldaşlarından biri isə Musa Əskərov olur. Füzuli uğrunda gedən döyüşlər isə Namiq üçün sonuncu olur. Oktyabrın 16-sında Namiq Xəlilov qəhrəmancasına şəhid olur. O, bir gün sonra Şirvan şəhər şəhidlər xiyabanında dəfn edilir.
Həyat yoldaşı deyir ki, Namiq sanki şəhid olacağını hiss edibmiş. Şəhid olduğu gün səhər döyüş yoldaşlarına bir də uşaqlarını görə bilməyəcəyini deyib. İndi həyat yoldaşı səbirsizliklə oğlunun böyüməsini gözləyir. Çünki oğlu atasına çox bənzəyir. Deyir, ümid edirəm ki, oğlum böyüdükcə atasının simasını alacaq. Mən də ona baxaraq Namiqi görəcəm. Onunla danışıb, dərdlərimi onunla böləcəm. Ölümündən sonra Namiq Xəlilov vətən uğrunda hərbi xidmətlərə görə Kəlbəcərin azad olunmasına görə medallarla təltif edilib.